Demək, gecənin bu vaxtı mənə bir belə bir məlumat gəlib. Xahiş edirəm bəyənin paylaşın. Mehriban Əliyeva içib restoranda yatıbdı. Siz inanarsınızmı? Bəli, niyə də olmasın. Çünki bizə elə bir əxlaqsız fahişə ailə idarə eləyir ki, həqiqətən. Demək, bir neçə gün öncə Mehriban Əliyeva qızları və gənlini, gənlinin ad gününü keçiriblər. Bayraq meydanında Ə orada həm otel var, həm də restoran var. Həmin o restoranda gün keçiriblər və Mehriban qızları, gənləri hamısı it kimi içib piano olublar. Təsəvvür edirsizmi? İt kimi içib piano olublar dostlar. Lül piyanda, yəni Mehriban Əliyev və Lül piano olubdu. Orda mənə görə bu dəqiq 100% məlumatdır. Orda o qədər yeyiblər, içiblər. Mehriban Əliyev hətta orada xalqı da söyüb təqriləyib də bu xalqı elə bir vəziyyətə salmışıq ki, yəni heç vaq bu xalq ayağa qalxmaz, bizə qarşı çıxa bilməzlər. Və belə bir söhbətlər olub orada və nəyibar xalq öz öz aralarında rusca danışıblar. Rus dilində bu ailə, bunların ətrafı həmişə rusca, Azərbaycan dilində danışmırlar bunlar, rusca danışıblar. Dədim kimi bayraq meydanında otel, ə, otelin restoranında elə bax orada elə uzanıb, orada yatışıblar ha. Siz təsəvvür elə orada da yatışıblar orada qızları, ay mehriban rüy piano olub yerində aşırmış. Xalqı dediyim kimi təqrir eliyib, söyüb xalqa, Azərbaycan xalqı sizi söyüb təqrir. Yəni bu məlumat mənə elə birbaşa onların qulağının dibindən gəlibdir. Yəni görürsüz, Azərbaycan xalqı yellər, kayfellər hələ üstəlik də sizi də təqrir elər ki, deyib ki, bu baran xalq heç vaxt, baran xalq heç vaxt, baron naroda heç vaxt bizə qarşı çıxa bilməzlər mümkündür. Bax biz belə yeyən, çeyn, kayfeli Azərbaycan xalqı. Görürsüzmü? Dədim kimi gəlinlərinin ağ günündə bu söhbət baş verir. Hələ nə məlumatlar gələcək? Nələr, nələr? Yat Azərbaycan xalqı, gündə bir qazi özünü yandırsın. Bu əxlaqsız pozğun Əliyevlər, Paşayevlər ailəsi də bizi bax belə hərbə zorbe ilə idarə eləsinlər, hələ bu azmırmı kimi? ala bizi söyüb də təqdir eləsinlər. Eşq olsun Azərbaycan xalqı. Sən dünyanın ən məxalqa adamısan ki, bu gün səni belə bir əxlaqsız, kökü nəslini bilinməyən fahişə bir ailə idarə elir.